dostlar, hər birinizi salamlayıram. Baxırsınız, dəyərləndirirsiniz. Öz çox sağlamlı minnətdarlığımı, təşəkkürümü bildirirəm sizlərə. Bugünə inşallah mənə hazırlamaq istəyirəm. Qışa tədarük ikra bağlayacaq. Deməli badımcan ikrası. Bunları əsasən də məni biz nə vururuq? Əsasən, yəni indi ikranı hər evdə bir cür bağlayırlar, hər kənddə bir cür bağlayırlar. Yəni biz əsasən elədiyimiz reseptik qaydanı deyirəm ki, deməli 7 kilogram badımcan istifadə edirik. Onu deməli manqalda hazırlanacaq hamısı. 7 kilogram badımcan, 5 kilo pomidor, 4 kilo balqarısk üstü yod, yarısı qırmızı, yarısı göy, 2 kilo soğan, soğanı da yağda qovururuq. Sonra bunlar hər biri ət maşınında çəkilirlər. Tam hazır olandan sonra, çəkiləndən sonra deməli yadımdan çıxırıq hərdən danışanda. Deməli bunlar çəkiləndən sonra əlavə pişiririk. Pişirəndən sonra bankeləri deməli istirilini eləyirik. Ağızları bağlanılır, sonra içinə doldurulur, qoyulur. O belə. Bunu əsasən biz deməli iki qaydada eləyirik. Bir eləyirik, məsələn manqalda bişirib qoyuruq bu ikranı. Bir də olur ki, bunlar hamısı elə bir soyulur, tavada bir dənə qızardılır, qızardılandan sonra çəkilir, yenə də pişir. Yəni iki üsulla əsasən biz eləyirik bunu. Birincidən badımcanı pişirəsiniz, sonra pomidor axırda üstü yod. Çünki indi kömür ki itidir, istiliyi çoxdur. Üstü yodu qoyacaqsınız, bir tərəfi yanılacaq, bir tərəfi də çiğ qalacaq. Bu da elə bir şeydir ki, burada hamı dəqiqliyinə tam pişməlidir ki, əgər bir əks halda çiğliyi qalsa, banki sonra atacaq. Bunu götürmek soyuyor mu? Bura bakın kenar. Görürsün önce soyuyor. Təriz təmiz. Böyle içini soyuyor. Hı. Ve ben dəminden tutun ki isti olmasın. Bura bak. Kalmasın ha kabuğu. Yaxşı. Yaxşı.
Bu böyle soyun. Koyunun qırağına mən sonra bunun burasını çıxartacağım. Bu böyle eləyirsən çıxır. Yaxşı, boşdur. Belə elə saçımız düşmüşsün. Bir deyən sənin üçün də qab qoyunlar, ha? Gəl, deysən də buraya. İş gedir. Yaxçıdır. Üstünü belə tuturum. Duz da var məsləhət, bunlar çox yaxşıdır. Yəni ki, hələ duz var görürsən, 2 ovuc tökürsən onu, yəni bildirmir də, hələ şorluq bildirmir, ya da daha çox olur. Amma bunun normasını bilmək olur. Bana böyle 2 dənə dolu duz tökürük bura. İstiyot zövqə öyrədir, göy istiyotdur sizə söz vurmaq olar, qara istiyotdur vurmaq olar. Mən məsələn onları qatmıram demək olar ki, çünki belə daha dadlı gəlir mənə. Bunu belə yaxşı-yaxşı qurdalayırıq. Bir 3 dəqiqə, 4 dəqiqə. Əlavə yağ vırmırıq amını. Çünki o yağ soğanın yağına da tökmüşük, o bes eləyir. Bir dənə də tez bazar, kadr arxası işləyənlər üçün bir dənə tavuk kebabı mütləq. Az mayonez. Biraz tomat, 2 qaşıq. Biraz duru yağ. Soğanı da var idi ya, o yağları saxlamışdıq. Yaxşı-yaxşı qarışdırıq burada. Sizdə söz bitki sarkök də vurmaq olar.
Yer büzme. Are you serious? No. Nasıl yok ha? Ay bir söyle. Gel. Bir tane tatlına bana sor. Sen söyle bunu niye hemşe tatlı olur? Nasıl tatlı olur? Çünkü suyla yiyorum ben onun için tatlı olur. Sen yerim ben üstüde. Şöyle soğusun. İkramın məxsusu belə əla dadı odur ki, kömürdə, ocaqda ki pişib, ocaqda da pişən demək olar bütün yeməklər dadlı olur da. Ama yer düz mühəm, həqiqətən super. Bunlar isti suyla yuğulub. Yani təmiz de. Mesela distilini de eləmək olar ama ehtiyac yok. İsti suyla yuğuldu təmiz bir şey. Çalışın ağzında çox boşluq qalmasın. Belə olsa rübəst. Çünki aşağı olsa hava çəkici xarab olacaq. Bunu indi bu cürünə bağladıq. Yəni ki, yaxşıdır. Bunun məsələn Hasan üsulu var ki, məsələn belə bankələrlə o bu ilə də məsələn bağlamaq olar beləncənə. Hazır rezin kapronlar da var satılır. Salırsan istə su vurursan yığılır, zavodskoy kimi olur. Sonra qaldı bunun saxlanma müddəti. Bunu yəni günəş tutan yerdə saxlamaq qətiyyən olmaz, xarab olar. Məsələn qladrovkada məsələn saxlamaq olar, ya məsələn evdə sərin bir yerdə məsələn saxlamaq olar. Saxlanması da ki, gələn ilə qədər 1 il müddətində heç bir problem yoxdur. Yer büzmür bu. Bu da gördüğünüz gibi bunları yığdıq, düzeltdik. Siz de eləyin, baxın, abone olun, like eləyin. Yeni videolarımız gələcək inşallah. Şirniyyat sevənlər istəsəz, Xanım Mətbəxtə kanalına da abone olabilirsiniz.